Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İrandakı səfirliyimizə terror hücumunda şəhid olan Orxan Əsgərovun nəşi evinə gətirilib. Azxəbər.com-un dəfn mərasimində olan əməkdaşı xəbər verir ki, hazırda mərhumun yeni yasamaldakı evində vida mərasimi keçirilir. Orxanın vida mərasiminə Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi tərəfindən əkilil göndərilib. Şəhidimiz bugün Bakıda 2-ci Şəhidlər Xiyabanında torpağa tapşırılacaq. Allah rəhmət eləsin.